Azərbaycan paytaxtında Xocalı soyqırımının 27-ci il dönümü münasibəti ilə ümumxalq yürüyüş keçirilib. Yürüyüş iştirakçıları Bakı Dəniz Vağzalının qarşısından başlayaraq Ana Haraya abidəsinə doğru hərəkət edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri, hökumət və dövlət rəsmiləri, millət vəkilləri, ziyalılar da yürüyüşdə iştirak ediblər. Həmçinin, bugün müxalifət partiyaları da bugünü yad etmək üçün yürüyüş keçirmək istəyiblər, lakin polislə iştirakçılar arasında qarşıdurma yaranıb. Müsavat partiyasının divan üzvü Tofiq Yaqublu isə status yazaraq bildirib ki, qarşıdurma zamanı polis zərbəsindən yerə yıxılan Müsavat partiyasının yaşlı bir üzvü infarkt keçirib və xəstəxanaya yerləşdirilib. Hadisə yerinə təcili tibbi yardım maşını çağrılıb. Gəl, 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 g